qovulmuş şeytandan Allaha sığınıram. Rəhman və Rəhim olan Allahın adı ilə. Göylərdə və yerdə olanların hamısı Allahın şəninə təriflər deyir. Hökm O'nundur, həmd O'na məxsusdur. O, hər şeyə qadirdir. Sizi yaradan O'dur. Kiminiz kafir, kiminiz də mömindir. Allah nə etdiklərinizi görür. O, göyləri və yeri ədalətlə yaratdı. Sizə surət verib onları gözəl şəklə saldı. Dönüş də O'nadır. O, göylərdə və yerdə olanları bilir. Sizin gizlində və aşkarda nə etdiyinizi də bilir. Allah kökslərdə olanlardan agahdır.